Salam YouTube kanalımın izləyiciləri. Qardaşlar, gir yaşa, həyət evi çıxıb satışa. 3 sotun içində paket kupçalı evdir. Yolla arası 50-60 metrdir. Kamera sistemləri evdə mövcuddur. Gördüyünüz kimi. Məhəllədə də var, yəni darvazasının çölündə. Məhəlləyə baxır, evin podvalıdır. Podvalını sizə göstərim. Ən vacib məsələlərdən biri olan podvaldır. Yəni gördüyünüz kimi qupqurudur. Gəldik belə. Kombilər, radiatorlar. Evin də bütün, yəni qışda soyuq olmasında elə bütün otaqların şeyi, yəni altı, polun altı belə. Yəni vurulub bu, bilməm, reykadır deyəsən. Reyka deyirlər, nə deyirlər, onlandır. Həyətdə dostlar, 3 sotunun içindədir. 3 sotun içindədir. Betonu göstərim sizə. Evin də kurqaboy hamısı betondur. Betondur, üstündə dostlar, kəməri var. Üstündə kəməri var. Evin həyətində də ayaq yolusu var. Evindəki arxasına keçmək üçün də yer saxlanılıb evin. Sol tərəfindən evin arxasına yer saxlanılıb. Podvalına da iki yerdən girişi var. İki yerdən keçmək olur. Soldan və sağdan. Bisetka yeri də var həyətində. Yaşayışlı evdir dostlar. Yaşayışlı evdir. Daxil olaq evə. Bu da pişik. Burada belə bir şey var dostlar. Qışda, yağışda, boranda gəldiniz də ayaqqabıları burada içəridə çıxardırsınız. Nə yağış deyir bura, nə qar deyir. Ümləyir onu halə. Dostlar, bura evin geniş koridorudur. Ev dediyim kimi dostlar, gir yaşa evdir. Yəni bu evi alan bir dənə yəni əşyalarını gətirəcək yəqin ki. Gəlirik belə. Evin dostlar, yaşayış sahəsi 140 kvadratdır. Bura evin hamam tualetidir. Görürsünüz də səliqəli hamam tualeti var. Ev ümumiyyətlə səliqəlidir dostlar. Çox keyfiyyətli tikilib. Qapıları Rusiya qapılarıdır. Bahalı qapılardır. Gəlin bura. Bura evin birinci yataq otağıdır. Ev dostlar, dediyim kimi 4 otaqdır, amma 5 otaqlı razmerindədir. İndi sizə göstərəcəm nəyə görə elə deyirəm. Bura evin ikinci yataq otağıdır. Çox böyük yataq otaqları var evin. Koridoru buradan da göstərim sizə. Bura evin koridoru. Dostlar, bura evin üçüncü yataq otağıdır. Evdə 3 yataq otağı, 1 zal var. Daxil olaq zala. Dostlar, burada evin zalıdır. Baxın. Burada evin dostlar zalıdır. Bu yüzdən də zalı çəkim. Gözəl üsturlar var. Qazal. Qaldı mətbəx. Mətbəxi də göstərim sizə. Dostlar, burada evin mətbəxi. Gəldi belə. Görürsünüz dostlar, mətbəxin böyüklüyünü. Kamera sistemi dediyim kimi var. Damafon var. Bu da bizim mətbəx. Mətbəxin sağında da mebel yığılıb, solunda da mebel yığılıb. Hər iş otqalarda kim var dostlar? Mətbəxi bu yüzdən də çəkim göstərim sizə. Baxın. Bu da mətbəx. Mətbəx çox böyükdür. Ona görə deyirdim ki, evin kvadratı 5 otaqlının kvadratındadır. Deməli dostlar, ev yerləşir
Abşeron rayonu Məhəmmədli qəsəbəsində 3 sokun içində 4 otaq 140 kvadratlıq evdir. Paket kupçadı sənədi. Qiyməti 110 min manatdır. Ünvan yenə deyirəm Məhəmmədli qəsəbəsi. Abşeron rayonu Məhəmmədli qəsəbəsi. Magistral yolla da arası 50 metrdir. Kanalıma abunə olun, videoları bəyənməyi unutmayın.